Belarus lideri Aleksandr Lukashenko dünən keçirdiyi mətbuat konferansında ölkədə nüvə silahı yerləşdirməyə hazırlaşdığının anonsunu verib. O artıq ölkədə nüvə silahının yerləşdirilməsi üçün bütün infrastrukturun hazır olduğunu bildirib. Belarus lideri qərbin ölkəyə hücuma hazırlaşdığını da bəyan edib. Belarusda çevriliş üçün bəzi alayların, legionların hazırlanması prosesi sürətlə gedir. Zamanı gələndə hamısının sizə deyəcəyik. Qərb Belarus ərazisinə ölkəmizi məhv etmək üçün girmək istəyir. Lukashenko həmçinin Rusiyanın çöküşü halında nüvə silahından istifadə ediləcəyini qeyd edir. Əgər Rusiya rəhbərliyi anlasa ki, situasiya ölkənin çöküşü təhdidi yaradır, ən təhlükəli silah istifadə ediləcək. Ukraynalılar nüvə gücünə qalib gələcəklərinə hədər yerə inanırlar. Bu axmaqlıqdır. Nüvə gücünə qalib gəlmək mümkün deyil.